Salam, hər vaxtınız xeyir olsun. Hörmətli izləyicilər, bildiyimiz kimi bugün 19 iyun tarixində buraxılış imtahanı aparıldı 9-cularda və 11-cilərdə. 9-cu sinif suallarından bəzilərini qeydə almışam. Şagirdlərin yadında qaldığına görə bəzi suallar qeydimdədir. Baxaq. İki qat bərabərsizlik verilib və orada N-in ala biləcəyi natural həllərin sayı tələb olunur. N böyük olmalıdır 6 böl 2, 3. N kiçik olmalıdır 15 böl 2, 7 tam 10'da 5. Və N-in ala biləcəyi naturallar, yəni 3'dən böyük 7 tam 10'da 5'dən kiçik 4, 5, 6 və 7'dir. Yəni bu bərabərsizliyin 4 natural həlli var. Də ola bilər uşaq ilə buradan bölməmiş ədəd qoysun, oradan da gedə bilər. İkinci sual belə bir sualdır. Kvadratın diagonalı 4 kök altında 2 olarsa tərəfini tapın. Bu da sadə sualdır. Yəni biz burada kvadratın sahəsini D kvadrat böl 2 düsturu ilə hesablasaq daha yaxşı olar. D kvadrat böl 2, yəni 4 kök altında 2-nin kvadratı böl 2. 32 4 kök altında 2'nin kvadratı eləyir. 32 böl 2 bərabərdir 16. Amma ola bilər kimsə onun tərəfini tapmağa meyillidir. Yəni D bərabərdir A kökdə 2. Yəni burada yerinə qoysun 4 kök altında 2 bərabərdir A kökü altında 2-lər geçsin. A bərabər 4 qalsın və S bərabər A kvadrat düsturu ilə girsin. O da olar. İndi ola bilər kimsə ümumiyyətlə klassik şəkil çəksin. Yəni, diagonal 4 kök altında 2 olarsa, tərəflər bərabərdir deyə Pifagor teoreminə görə tərəfi tapsın. A kvadrat üstə gəl, A kvadrat bərabərdir 4 kök altında 2-nin kvadratı və yaxud A kvadratını. Belə də girmək olar məsələyə. Təlimlər sistemi bu formada iştirak edib. Yəni, bir neçə uşağın yazdığı rəydən sonra əldə etdiyim suallardır hələ ki. Təlimlər sistemi verilib, asan formadadır. X böl Y nisbətini tapın. Birinci tənlikdə x kvadrat çıx, y kvadrat görürük və o kvadratlar fərqidir. Yəni a kvadrat çıx, b kvadrat düsturunu yaxşı tanıyırıq. A minus b, a plus b. Onu o şəkildə vuruqları ayırırıq və x çıx, y-ın yerinə 5 yazırıq. Elə bil, burada x çıx, y-ın yerinə 5 qoysaq, olur 5 vuraq x plus y bərabərdir 75. 75 böl 5. X üstə gəl, Y bərabərdir 15. Deyə yuxarıda yazırıq. X üstə gəl, Y bərabərdir 15. İndi aşağıdakı da elə olduğu kimi qalır və tərəf-tərəfə toplayırıq. Y-lar islah olunur. X üstə X, 2X, 15 üstə 5, 20. X bərabərdir 20 böl 2, 10. İndi isə Y-ı tapaq. Y 5 olur, çünki X 10-dursa, ayda məsələ burada yerinə qoysaq, Y 5 olar və X böl Y nisbəti tələb olunur. 10 böl 5 cavab 2. Növbəti sual kvadrat üçədli verilib. Ən böyük qiymətini hesablayın tələb olunur. Gördüyünüz kimi birinci hədd əmsalı mənfidir və onun ən böyük qiyməti var. Ən kiçik qiyməti yoxdur, çünki onun qrafiki paraboladır kvadratik funksiyanın və onun qolları aşağıdır. Ən böyük qiymətini dəyişənin hansı qiymətində alır ifadəmiz? Mənfi 1 böl 2A zamanında. Səhv etmirəmsə, 11-cilərin buraxılış imtihanında iştirak etdi. Mənfi 1 böl 2A düsturu ilə dəyişənin qiymətini hesablayırıq. Mənfi 8 böl, elə bir A nədir? Birinci ədəmsalı. 2A, yəni 2 vur mənfi 2, mənfi 4. Və mənfi 8-i mənfi 4-ə böləndə müsbət 2 olur. Dəyişənin qiymətini tapdıqdan sonra təbii ki, ifadənin qiymətini hesablamaq lazım. Yerinə qoyuruq. X-ın yerinə 2 qoyuruq. 2-nin kvadratı üstə gəl 8 vur 2 çıx 1 bərabər. Hesablayırıq. Olur mənfi 2 vur 4 mənfi 8 üstə gəl 16 çıx 1 olur 7. Gör, hesablama səhvi etmədimsə. Amandır, bir dənə diqqətsizliyim olsa. Maşallah, izləyicilər ilə diqqətlidirlər ki, əslində incimirəm, diqqətlərinə görə təşəkkür edirəm. Baxım, dən yoxlayım, mənim 8 böl 2A. Bəli, bəli, x-ın qiyməti 2-dir və x-ın yerinə 2 qoydum, ifadənin qiymətini hesabladım.
Belə bir sual iştirak edib. MN orta xətti, ABC üçbucağının sahəsi 84 kvadrat santimetrdir və BM üçbucağının sahəsini hesablayın. Yəni orta xəttin ayırdığı ümumi üçbucağın sahəsinin 4-də 1 idi. O aydın məsələdir. Belə də göstəriş verə bilərəm ki, yəni burada 4 dənə eyni böyüklükdə üçbucaq var. Yəni belə giriş etmək olar. Yəni burada BM-nin sahəsi ümumi üçbucağın sahəsinin 4-də 1 idir. Yəni 84 bölü 4 21. Əslində o oxşarlıqdan doğur. Niyə 4-də 1 idi? Onu da bir dənə açıqlama verim. Məsələn, bu orta xəttdir də. Orta xətt qarşı tərəfə paraleldir və onun yarısıdır. Yəni orada oxşarlığa görə sahələrin nisbəti k kvadratdır. Burada x'in 2x'e nisbəti 2'də 1 olur və onun kvadratı 4'də 1 olur. O anlamda orta xəttin ayırdığı 3 bıçağın sayısı 3 bıçağın sayısının 4'də 1'idir. Belə bir tənliyi iştirak edib, kvadrat tənliyidir. Köklərinin cəmini tapın. İndi ola bilər bunu kimsə açsın, ola bilər kimsə bu belə həll eləsin, bilmirəm. İndi şərhlər bölməsində fikirlərinizi yazarsınız inşallah. 25-5'in kvadratı da ola bilər kimsə x1 və x2-ni ayrı-ayrılıqda tapsın. Ola bilər kimsə açıb kvadrat tənliyin diskriminantını x1, x2-ni tapsın. Ola bilər ümumiyyətlə kimsə açıb y teoreminə sualı cavablandırsın. İndi birinci üsul ayrı-ayrılıqda müsbət 5-ə, mənfi 5-ə. Niyə? Çünki müsbət 5-in də kvadratı 25 eləyir, mənfi 5-in də kvadratı 25 eləyir. Yəni, elə də giriş eləmək olar və köklərinin cəmi x1 üstəgəl x2 mənfi 8 olar. Amma açıb da getmək olar. Yəni, orada x üstəgəl 4-ün kvadratını açsaq, x kvadrat üstə 8, x üstə 16, bərabərdir 25 və 25-i elə bil sol tərəfə açsaq, 16 çıx, 25, 9 olar və buradan da getmək olar ki, Viet teoreminə görə çevrilmiş kvadrat tənliyidir və köklərinin cəmi ikinci həd əmsalının əksidir. Buradan da getmək olar və yaxud bunu ümumiyyətlə diskriminant həll edib x1, x2-ni tapıb sonra toplamaqda olar, amma orijinalda təbii ki, Viet teoremi durur. Burada bu sualı sevdim. Rombun diagonalları, bu ola bilər 11-cilərdə növbəti buraxılışlarda inşallah iştirak etsin, ola bilər. Çünki 9 və 11 yerlərini mən həmişə demişəm, dəyişə bilirlər. Elə bir diagonallar verilib, rombun kiçik iti bıçağı, yəni belə deyim də, rombun iti bıçağını tapın tələb olunur. Bilirsiniz, bu suala şəkillə də girmək olar, düsturla da girmək olar. Birinci giriş göstərim. Deyir ki, birinci giriş sahəni tapıram. D1 vur D2 böl 2 düsturunu hər kəs tanıyır. Diagonalları hasilinin yarısı. Sahəni tapdım. Sonra D1-in kvadratı üstə D2-nin kvadratı bərabər 4A kvadratını da hər kəs tanıyır. D1-in yerinə 4 qoysam kvadratı 16-dır. 4 kök 3 qoysam 4 kök altında 3-ün kvadratı bildiyimiz kimi 16 vur 3, 48-dir. Və buradan 4A kvadrat bərabərdir. 16 üstə 48, 64 və A kvadrat bərabərdir. 64 böl 4, 16 və A bərabərdir 4. Rombun tərəfi. Sonra o düstur var, sahə düstur A kvadrat vur sinus alfa, oradan giriş eləmək olar. Yəni S-in yerinə 8 kökdə 3 qoysam, A-nın yerinə 4 qoysam, mən orada alfanı tapmış olaram. Necə? Sinus alfa bərabərdir 8 kökdə 3 böl 16 qalar və kökdə 3 böl 2-yə bərabər olar sinus alfa. Sinus nə zaman kökə altında 3 böl 2-yə bərabər olur? 60 dərəcə və ya 120 dərəcədə. Kiçik bucaq, iti bucaq tələb olunur, 60 dərəcə cavabdır. Amma ikinci giriş artıq həndəsiz, bu girişi də eləyənlər var da, bilirsiniz, bəzi uşaqlar şəkil çəkməyi sevmir. Amma təbii ki, həndəsənin gözəlliyi o şəklin çəkilişindədir. Yəni, indi şəkilinə girək. Rombun diagonalları bilirik ki, qarşılıqlı perpendikulardır, kəsişir və düz bıçaq altında kəsişir və kəsmə nöqtəsində yarıya bölünür və rombun diagonalları onun bıçaqlarının təm bölənləridir. Diagonallar kəsişir və kəsmə nöqtəsində yarıya bölünür. Kiçik diagonal 2-2 bölünür, çünki 4-dür ümumi uzunluq. İkinci diagonal 4 kökü altında 3-dür deyə 2 kökü altında 3, 2 kökü altında 3. Və uşaq bu 3 bıçaqdan girir, deyir ki, bəs bura müəllimə 30 dərəcədir, deyir ki, bura 60 dərəcədir, mən biraz rombu düz çəkmədim. Yəni, 30 dərəcədir, indi kör bucağı, türkümüzə iti bucağı görsən deyib ya. Deyib ya.
30 derece koydum. Düzde niye? Çünkü Ebil karşısında 2 de 60'ın karşısında duran 30'un karşısında duran katedin gökte 3 misli olarak. O yüzden ben 30 ve 60'ı koydum. Şimdi böylelikle 30 üstte 30. Yani orada iti bıçak yani 30 yok. 30 üstte gel 30. Uşak değil mermime 30 yazdım. Eynal değil. Salamlarımı yitirirem. Eynal değil ki ben 30 dedim. Sen taşmışsan da 30 üstte 30 toplamamsan orada diagonal bıçağı yarıya bölür. 60 derece onun iti bıçağı olmuş olur ama 120 derece onun biraz mevrum bunun istikameti biraz şey kaldı. 120 derece onun kör bıçağı olur. Nöbeti sual böyle bir sualdı. Bu da tanış bir sualdı. Maraqlıdır. Üç bıçağın tərəfləri verilir. Müxtəlif tərəfli üç bıçağı da kiçik hündürlüyünü tapın. İlk önce burada üç bıçağın sayısı tapılmalıdır. Müxtəlif tərəfli üç bıçaqdır ve tabii ki o Heron düsturuyla tapılmalıdır. Burada P yarım perimetredir. Gəlin biz yarım perimetri tapaq. Yani taraflarının cəmi böl 2, 9 olur ve indi yerine koyaq uşaqlar. S beraber de 9 bırak 9 çıx 5, 4, 9 çıx 6, 3, 9 çıx 7, 2. E-bil, bunlar E-bil ki A, B, C'de. Aydın da mı? Ve alınır 6 kök altında 6. Sual maraqlıdır. Sual belədir. Bu üç bıçağın kiçik hündürlüyünü tapın. Bilirsiniz, üç bıçağın üst hündürlüyü var. Ama kiçik hündürlüyü büyük tarafa indiriləndi. Aydın da mı? Kiçik hündürlüğü büyük tarafa indirilendi. Tekrar edirəm, üç bıçağın kiçik hündürlüğü onun en büyük tarafına indirilen hündürlüğüydü. Böyle, indi üç bıçağın sağ düsturlar arasında bilir ki, 2'de 1 AHA bize uşaqlıqdan doğmadı bu düstur. Ve orada S'in yerine 6 kökte 6 koyuruz. Çünkü biz üç bıçağın sahesini Heron düsturuyla hesablamışıq. A, yani 7, niye? Çünkü hündürlüğü hal-hazırda 7 olan tarafa indirilib. HA, yani 7'ye indirilen hündürlüğü X aktarılır ve beləliklə x'in qiyməti 12 kökdə 6 böl 7. İndi kəsrindən qaldı. Yəni uşağın yadında qaldı rəqəmlərdir. Bir neçə uşağın yazdığı da bir nəfər deyil. Hər halda. İndi o problem deyil. Əsas odur ki, biz sualın tipi ilə tanış oluruq. Bu da qəşən sualdır. Bərabər yanlı üç bıçaqdır, deyir. Perimetri 42 santimetrdir. Oturacağın uzunluğu deyir, 18 santimetrdir. Ve yan tərəfi tapın. Bərabər yanlıdır, yan tərəflər bərabərdir. Ve biz bilirik ki, perimetr tərəflərin cəminə deyilir. Ve biz toplayıp 42'ye beraber yazırıq. 2x beraberdi 24. X beraberdi 24 bölü 2, 12 alınır. Yan tərəf tələb olunur. O yüzden cevap 12 olur. İndi bu 10-cu sual, mən 10 sual qeydində var hələ ki. Belə bir sual iştirak edib. Şərhlər bölməsində şagird yazmışdı. Teşekkür ederim bir daha. O kadar heyecanla yazırlar ki uşaqlar. Burada çok maraqlı sual. Əslində 9-cuların buraxılış imtihanı 2-ci mərhələ səviyyəsinə göre maraqlıdır həqiqətən. Deyilir ki, düzbucaqlı kvadrat var. Bir de burada bir düzbucaqlı var. Düzbucağın enini x, uzunluğunu y qəbul edirəm. Ve deyilir ki, kvadratın tərəfi, yəni deyək ki, A, onun eninden 20% küçüktür. Yani x'tan 20% küçük ne demek? Yani x çıx, x vur 20 bölü 100. Ama uzunluğundan 30% küçüktür. De uşağın yadında kaldığı rəqəmdir. Küçüktür. Ve sual axırda belədir. Kvadratın sayısı, düzbucağın sayısı neçə faiz azdır? Deyilir. İndi şagirdlər. Biz neyini? Mesela A beraberdir 0 tam x çıx. %20 x ne demekti? 0 tam onda 2x. Olur 0 tam onda 8x. Düzdür. Yeniden A beraber y çıx. 0 tam onda 3y. Yani 30%. 0 tam onda. Sonuçta bunlar her ikisi adalar. Ve biz onları beraberleştirsek ile bil. Böyle bir şey. Ve x bir iki taraf ona vursa kalır 8x beraberdi 7y yani rəqəm kabul edeceğim burada diye ki beraberliğin doğru olması için x'i 7y'i 8 kabul eledim. Ve problem yoktu düzbucağının sayısını gəlin tapaq düzbucağının sayısı eninin uzunluğuna hasil idi yani x'in y'i hasil idi diye ki 56.
Ha, indi başka ədədlər də qəbul eləsəz eyniliyi olması üçün sonuçta faiz eyni gələcək, narahat olmayın. İndi biz x-ı deyək ki, ya y-ı yerinə qoyubkən a-nı tapaq burada. Məsələn, ikinci bərabərliyi də buradan a-nı tapaq. A bərabər y çıx, yəni 8 çıx, ebi y-ın 30%, yəni 8-in 30%. Baxın neçə eləyir. Onu kəsir qaldı, ebi. 8 çıx, 2 tam 10'da 4, o da olur 5 tam 10'da 6. Ve beləliklə s kvadrat a kvadrat olduğuna göre 5 tam 10'da 6'nın kvadratı sayılır. İndi bak, ben burada çaşaram. Bak, burada indi 100% çaşaram. Hesablama səhv eləyirəm, bu belə diqqətsizliklərim olur. Geri yandı kalkulyatör. Ha, 31 tam %36. Gördüyünüz ki, kvadratın sayısı, cüzbucağının sayısı neçə faiz azdır soruşulur. İndi adamlar var burada tənasüb qurur. Mən istəyirəm ki, bu 6-cı sinif elir, kəmiyyət dəyişməz faizli ifadəsi çıxıram. 56'dan 31 tam 36'nı. Olur 24 tam %64. Ve onu yani deməli 56'ya bölüb 100%-ə yani vururam. Fikrim yine karıştı. %44. 44% aldım uşaqlar hesablamada. Əgər bir diqqətsizliyim olursa üzrlü sayın. Gedişat təbii ki düzdür. 44% azdır. Mən hesabladım, amma tənasübünə də girmək olardı. Hələlik bu qədər əziz 9-cular. Sağ olun, sizə uğurlar.